Şimal bölgəsində çoxlu sayda əyləncə istirahət zonaları fəaliyyət göstərir. Bir çox insanlar öz həyat yanı sahələrindən, evlərindən, kənd turizmi, ekoturizm obyekti kimi istifadə edir. Bu zaman isə fərqli, yaraşıqlı dekorativ dizayn işlərinə ehtiyac yaranır. Bu ehtiyacları xaricdən gətirilən bahalı məhsullarla da ödəmək olar, elə çox ucuz qiymətə başa gələn yerli məhsullarla da. Məsələn, adi çınqıldan istifadə etməklə maraqlı, yaraşıqlı dizayn işləri həyata keçirmək mümkündür. Bunun üçün isə sadəcə lazım olanlar adi çınqıl, çınqılı rəngləmək üçün müxtəlif rənglər və öz fantaziyanız lazımdır. Bunlar bəhs edir ki, yaraşıqlı, fərqli dizayn işləri ortaya qoymaqla öz turizm obyektini, istirahət zonasını fərqli görmək istəyən iş adamları da evini, həyətyanı sahəsini daha yaraşıqlı, rəngarəng görmək istəyən sakinlər də sizin daimi müştərinizə çevrilsinlər.